Elin gözündə bu dəfə. Gözləri görməyən Gülşən xanıma həkimlərin cavabı. Mən Allaha arzu edirəm ki, professor bizə xoş xəbər desin. 30 sənəm gözlərim var ilə bil. Belə qadınlar da var. Ekspertləri kövrəldən səbəb. Detallı tərəfləri var, valla çox ağır tutar. Mən sizə söz verirəm ki, əgər siz... Başlayın. Olur, məndə də olur, hələ Allah olur. Mən çox gözəl sizi başa düşürəm, Günar xanım. Qaynı tərəfdən evdən qovulan gəlin. Heç qorxudan evə tərəf keçməmişəm də, getmirəm evə tərəf. Günahları azdırmı ki, siz özünüz elə döyülməyə layiqsiniz. Mən doğrudan unutdum kameralara işıqları. Otmuşam qarşı-qarşıya, 10 ildir mən bu sahədəyəm. Görün, bu insan, bu oğlan Küləkən nələr eləyib. Öz yuvasında rahatlıq tapmayan ana. Balalarım mənə, üç uşağım görəsin. Yəni, çox həyatı əzim pis gündədir. Bütün bunlar elin gözündə. Kids World mağazalar şəbəkəsinin sponsorluğu ilə elin gözü təqdim edir. Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Hər birinizi xoş gördük. Bizim verilişimizdə cütlüklər iştirak edirdi. Daimi tamaşaçılar bilir, Ramin və Lamiyə xanım. Verilişdən sonra bizim, belə deyək də, o nəsihətlərimiz, ondan sonra o barışdırıcı mövqeyimiz bir daha bizim tərəfimizdən davam etdirildi. Və nələr yaşandı, hal-hazırda diqqətinizə yönəldirik. Sonra bizim deyəcəklərimiz olacaq, inşallah. Bugün gördüyünüz kimi Ramin və Lamiyə yan-yana əyləşiblər, bir-birinin yanında əyləşiblər. Bu yəqin ki, ondan xəbər verir ki, xoş xəbər eşidəcək inşallah. Bir saat yarım söhbətlər apardıq. Onu demək istəyirəm ki, nəyisə əldə etmək üçün fəaliyyət göstərmək lazımdır. Bizim verilişimizdə, ekspert qismində iştirak edən və bu yöndə fəaliyyət göstərən insanları istəyirəm sizə təqdim edəm. Jalə Mütəllimova, jurnalist, alqışlayaq Jalə xanımı. Qalib Əsədov, nevropatolog və Günlar Nəzərli. Əvvəlcədən hər üçünə təşəkkürümü bildirirəm. Ümid edirəm ki, bugün də fəal olacaq. Hörmətli tamaşaçılar, bizim bu cütlüklə bağlı sizə xəbərlərimiz olacaq. Diqqətimizdədir. Hər addımınızı biz sizi diqqətimizdə saxlayacaq. Hər addımınızı yadınızda saxlayın. Söz vermişsiniz və sözünün üstündə də inşallah duracaqsınız. Hörmətli tamaşaçılar, mən dünən məlumat verdim ki, Gülşən xanım bizim verilişimizdə iştirak edir və Gülşənin həyat hekayəsi doğrudan da çox acınacaqlıdır. Məsələ ondadır ki, gənc yaşlarında ailə həyatı qurub, bəxti daşa dəyib. Amma daş bizim düşündüyümüz daş deyil. Bu daş, bilirsiniz, elə bir şəkildə bu qadını cəzalandırıb ki, daha doğrusu o cəzalandıran şəxs tərəfindən atılan daşı mən nəzərdə tuturam, qadın ömürlük kör olub. Amma indi bu verilişə qədər biz hesab edirdik ki, qadın ömürlük kör olub. Ümidi üzməyək, bizim çox gözəl həkimlərimiz var, dəyərli həkimlərimiz var. Mən indi həyat hekayəsindən bağlı müəyyən məqamları sizin diqqətinizə çatdıracam. Belə hesab edirəm ki, bu qadının indən sonraki həyatı necə olacaq, necə yaşayacaq? Bax, bu haqda düşünməyə dəyər. Ekspertlərimizi fəal olmağa çağırıram, çox xahiş edirəm. Və mən istəyirəm, indi diqqətimizi yönəldək o məsələyə ki, xanım hansı şəkildə müayinə olunub? Biz çox dəyərli professor Paşa Qəlbinuru keçən dəfə verilişimizə dəvət etdik. Çox xahiş etdik ki, Gülşən xanım müayinə etsin. Paşa Qəlbinur bizim xahişimizi qiymətləndirdi, dəyərləndirdi. Gülşən xanım
Paşa müəllimin çalışdığı xəstəxanada olub və orada müayinə olunub. Paşa müəllimdən iki vətəndaşımızı müayinə etməyə xahiş etmişdik. Həm Gülşən xanım və digər vətəndaşımız hər ikisi müayinə olunublar. Mən Allaha arzu edirəm ki, professor bizə xoş xəbəri desin. Və bizim hamımızın marağındadır ki, Gülşənin gözləri görsün. Heç olmasa bir yarım metr də olsa, bax belə gözü görsün. Çünki çox çətin vəziyyətdir, ona baxan yoxdur, qadın çox çarəsizdir. Baxaq görə professor nə deyir? Donlanda bütün dünya indi bunun üzərində işləyir ki, onda ora həmin görmə sinirinin ya torluq şanının köçürülməsi, transplantasiyası mümkün olsun ki, o xəstə görsün. Bir damla və bir iynə onu təyin olunacaqdır xəstəyə. Onu biz onu qarşılayarıq, özümüz alarıq, onu təyin eləyərik ki, ondan istifadə eləsin ki, bu görmə göz alması hələlik deməli tam atrofiyaya getməsin. İkinci müayinə etdiyimiz xəstə Sadiyev Niyaz, onun gözünə illər öncə meşədə tikan batıb, özdə göbut, infeksiyalaşmış tikan batıb və gözdə çox böyük iltihabı və onun qişalarının da yer dəyişməsi ilə olan ağır dəyişikliklər əmələ gəlibdir. Bu gözün də görməyi yoxdur, ona bir iynə təyin olunacaq, bir damla təyin olunacaq ki, o birisi göz sıradan çıxmasın. Çünki bəzən bunda olanda o simpatik oftalmiya deyirlər və o birisi gözdə də onun əlamətləri, bu müasir müayinə üsullarına ki, yoxladıq, əlamətləri var. Gözləməsinlər günlərlə, aylarla, illərlə, sonra həkimə müraciət, vaxtında həkimə müraciət eləmək lazımdır ki, o geri dönməz proseslər olmamış. Bunları qəbul eləsə, gələcəkdə onun bu görməyən gözündə də şərait yarana bilər ki, ona bir əməliyyatı göstəriş olsun, müəyyən transplantasiya əməliyyatlarına ki, onları biz icra edərik. Demək belə, mən çox təəssüf edirəm ki, biraz müalicəsi çətin olan bir formadadır Gülşən xanımın ağrıları, daha doğrusu o gözünün o zədə alma dərəcəsi. Reklamlara ayrılırıq, qısa bir aradan sonra qaldığımız yerdən davam edəcəyik. Detallı tərəfləri var. Mən sizə söz verirəm ki, əgər siz... Başlayın. Hər halda biz... Oğlum, nə olar? Balamın başını istəyirsə yox demərəm. Amma mənə köməli göstərin. Bilirsiniz, insan insanı əl qaldırırsa, bu öz, o əl qaldıran özü artıq insan deyil. Kids World yeni doğulmuş və 16 yaş qrupu üzrə Türk uşaq geyimlərindən ibarət mağazalar şəbəkəsi 2010-cu ildən fəaliyyət göstərir. Bakı şəhərində 3 mağazamız var. Kids World,
2 ve 16 yaş grubu üzere geyimlere göre Bakışehri Nazim Hikmet Küçesi 32'ye müracaat edin. Kidsworth Bakışehri Abdurrahim Bey Hakverdiyev Küçesi 2'de yerleşen mağazamızdan ise yeni doğulmuş ve 5 yaşında olan körpelerimizi zövkle giyindirə bilirsiniz. Kidsworth yeni doğulmuş ve 16 yaş grubu geyimlerimizi ise Bakışehri Azadlık Prospekti 151A ünvanına gelip elde edebilirsiniz. Kidsworth mağazasının esas üstünlükleri, geniş çeşit, Türkiye'nin meşhur ve önde giden keyfiyyatlı firmalarıyla işlemesi, her hafta müşteri zövgüne uygun yeni kolleksiyalarla yenilenmesidir. Kidsworth ile yürüyün, sevgiyle büyüyün. Kidsworth Türk Uşaq Geyimləri Mağazalar Şəbəkəsi yayın gəlişini heç kimin xəyalına gətirə bilməyəcəyi böyük kampaniya ilə qarşılamaq qərarına gəldi. Kidsworth yaz-yay kolleksiyasının seçilmiş mallarını 70%-ə qədər endirim. Bəli, düz eşitdiniz, 70%-ə qədər endirim. Əlaqə nömrəsi ulduz 80-80. Kidsworth-lə yürüyün, sevgi ilə böyüyün. Angkor kereyağının tarixi 1886-cı ildə Yeni Zelandiyada başladı. Nəsillərcə südü fermalarımızda istehsal edirik. İnanırıq ki, keyfiyyətli kereyağı keyfiyyətli süddən alınır. Müasir texnologiyalar, il boyu təzə otla bəslənən inəklər. Və boluca sevgi ata. Angkor. Xalis kereyağı. Angkor kereyağı 1886-cı ildən Yeni Zelandiyada istehsal olunur. Baş sponsor Avpark. Sponsor Vaganza Art Design. ARB-də yeni layihə. 20 nəfərin bir mənzil uğrunda apardığı mübarizə. 4 ay. 4 ayrı məkanda həm güc, həm ağıl, həm də iradə yarışacaq. Heyecan, risk, dözüm, ekstremal hallar və gözlənilməz nəticə. Kədər və sevinc gözyaşları. Hər həftə məğlub və qaliblərin hekayəsi. Yirmilik, tezliklə, ARB-də. Böyük Çin səddi. Onun uzunluğu 8850 kilometrdən çoxdur və o 1700 il ərzində tikilib. Artıq bu möcüzədə düşmən əsbər ola bilmir. Qayıtmaq lazımdır. 20 adam itirmişik. Güclülər sağ qalır. Dünya uçurum astanasındadır. Burada nə baş verir? Tut! Siz hələ belə müharibə görməmisiniz. İnanılmazdı. Dəhşətli hücumlar, şərq döyüşmədləri. Qalib gəlməyin yalnız bir yolu var. Ateş! Əjdəhaların kraliçəsini öldürmək lazımdır. Alovun içində eşq macərası, xəyanət. Dostun o qadınla ehtiyatlı olsa yaxşıdır. Və imperiyaların acizliyi. Dünya tarixində ən bahalı Çin filmi. Böyük Səd. Çərşənbə axşamı saat 21:30-da ARB-də. Uğurlu alınması üçün nə lazımdır? Yaxşı pulun varsa, güclü ssenari də yazdıra bilərsən. Həvəs də böyük rol oynayır. Filmdə əsas qəhrəman anlayışı yoxdur. Bu barədə peşəkarlar danışacaq. Pulu xərcləyən adam naşı adam olub. Belə yanaşır da bu filmə. Kimsə axsadısa, o iş uğurlu ola bilməz. Xanımlar, ekran başına yaxın əyləşin. Makyaj istidə necə axmasın. Dodaq balzamını gözün üstünə çəkirsən. Kömürün tozudur. Aşıq Səmədin qızı Şəbnəm Tovuzlu ailə faciəsindən danışacaq. Qaz sızma olub hamamda olarkən. Bu mənim bacım qızının yadigarıdır. Heç kim onu məndən ala bilməz. Mənim bir qızım olub Tamila. O rəhmətə gedib. Anam üçün çox ağladım. Onun çoxlu etirafları olacaq. 20 günün içində qoşuldum, qaçdım, toy oldu. Mən də uşaqlıq etdim. O da uşaqlığı elədi. Dünyanın yəsi deyiləm ki, mənə bu cür paxıllıq olmasın.
Bütün bunları və daha çoxunu Sərsadonda gəlin danışaqda görəcəksiniz. Mən, bax mən, illərin balıqçısı mı? Vallahi yani özünü yorulam. Həqiqətən. Basit, sən deyirəm. Mənim tilovuna düşməyən balıq yetsin adını qurbağa qoysun gəlsin. Əssalam. Ya, düşdü. Kidsworld mağazalar şəbəkəsinin sponsorluğu ilə Elin Gözü reklamlardan sonra davam edir. Gülşah xanım, bilirsiniz bu son deyil. Bu son deyil, inşallah biz indi Allah qoysa yenə də belə deyək də araşdırarıq, imkanlarımızı araşdırarıq. Hələlik konkret, yəni həkimlərin o fəaliyyət göstərdiyi müddətdə sizə yaşamaq lazımdır. Çox acınacaqlı bir durumdadır. İndi mən sizə deyim, o vicdansız həyat yoldaşları var. Mən buradan üzümü tuturam. Deyirəm, görürsünüz etdiklərinizin nəticəsi necə olur bəzilərinin. Yəni ki, bu qadına qarşı törədilən şiddətin ən dəhşətli formasıdır da bu. Yəni nə günah var idi yazın. Elementar bir, yəni ki, bu bir məsələnin üstündə qadının baş nahiyəsinə bu şəkildə zərbə endirmək olarmı? Yəni bu insan indən sonra necə yaşayacaq? O necə insanların üzünə baxacaq? Görəsən onun xəbəri var? Xəbəri var etdiklərindən onun? Yoxdur. Mikrofonla danışın. Niyə yoxdur? Tutdular da onu da nəmiz oldu. Tutdular mı? Xahiş edirəm, Elgüz, mənim gözlərim qayıtmır, mənim yoldaşıma kömək edin. İndi mən onu danışacağım, görürsünüz, o qədər fədakar qadındır ki bu qadın. İndi mən deyim, bu birinci həyat yoldaşının etdikləridir. Sonra bir uzun müddət bu qadın çox çarəsiz halda yaşayıbdır. Onun bunu, nə bilim, hansısa qohumunun, uzaq qohumunun yardımı ilə yaşayıbdır, hərəkət edibdir. Sonra bir yaxşı bir insan, əməli salih insan adlandırıram o adamı. Adı nədir yoldaşınızın ikincinin? Musa. Musa adında bir oğlan. Deyib ki, nə olar gözdən əlindir, mən ondan evlənirəm. Və bunlar evləniblər. Bax, indi təzada baxın, paradoksal o hala baxın. İki kişi var burada, ortada iki kişi var. Biri acımadan, zalımcasına, qəddarcasına, heç nəyin üstündə həyat yoldaşını vurur başından, kör edir. İkinci elə bilir ki, bir növ onun günahlarını yiyor. Fikir verin həyata. Bu nə eləyib? Bu onun günahlarını yumaq üçün, belə deyək, həm də özü savab qazanmaq üçün, belə deyək, bu qadınla evlənir və o ona necə qulluq eləyib. Ayaqqabılarını da qeydirilmiş, ondan sonra da bütün bir insan, bir insanın, belə deyək də, bir xəstə insana hansı şəkildə yardım göstərməlidir. Bax, bütün bu yardımları o göstərib, o qayğını göstərib bu xanıma. Amma belə deyək də, qadının bu gözəl günləri də çox sürmüyüb. Mən çox təəssüf edirəm, çox təəssüf edirəm ki, həmin adamda hal-hazırda məhbus həyatı yaşamaq məcburiyyətindədir. Çünki o da balaca bir cinayət törədib. Nə olub? İndi hər qadının dediyinə görə və onun yaxınlarının dediyinə görə, qonşuların dediyinə görə dərman lazım olub. Gülşah xanım dərmanla yaşayır. Onun gözünə müəyyən maddələr, dərmanlar damcıladılır ki, o ağrılar olmasın. Dərman qutarıb, evdə də pul olmayıb. Və o da gedib, oğru hadisəsi törədib dərman almaq üçün. Ona görə də oğradıqda deyəsən, mal oğlayıb, hə? Dana oğlayıb. İnanın, mən bilmirəm, nə edeyim, nə deyim. Amma nəzərə alsaq ki, bu insan bütün həyatını qurban eləyib bu qadına eləmişdi. Onun qulluğunda dayanırdı, ona baxırdı. Ona çox sadiq dost idi həyat yoldaşından əlavə. Bilmirəm, vallaha, bəlkə müraciət eləyək, nəyiniyək? Gülşən xanım. Gülşən xanım, sizin bu sizə indi sahib çıxan kişinin ilk məhkumluğudur? Bəli, bəli. Sizə qədər belə bir şey olmayıb. Xeyr, xeyr. Gülşən xanım, bəlkə onun özünü dilindən eşidək. Siz də eşidin. Necə adam o, necə adamdı bu kişi? Yaxşı adamdı. Allah haqqı, mən yaxın adamlarımla görmədiyim hürməti onunla görmüşəm. Necə? Çox yaxşı adamdı. Siz, məsələn, sizi incitsin, necə sizə acısın? Yox, heç nə, heç nə. Mən elə bil,
nə deyim sənə, ailədən ata-ana kimi mənə. Övladınız da yoxdur. Bir dənə oğlum var. O yalnızdadır indi sizə baxır. Birinci həyat yoldaşınızdan da oğlunuz, ikinci? Yox, ikincidən, bundan. Hə, ikinci. Bundan oğlunuz var. Neçə yaşındadır övladınız? Yaş yarımında. Yaş yarım uşağı indi kim baxır? Siz də görmə qabiliyyəti. O baxırdı, anama vermişəm. Tutulana sonra. Siz öz ananıza vermişsiniz uşağı? Bəli, bəli. Ananız harada yaşayır sizin? Kətdə. Hansı kətdə? Əsəddədə. Ananız, atanız var sizin? Xeyr, atam ayrılıb anamdan. Ananız başqa adamdan ailə qurub? Yox, xeyr, bir dənə ailəsi olub. 7 uşaq olub biz. Hə, 7 uşaqsız. Başqa bacı qardaşlarınız var onun yanında? Yox, xeyr, atamın arvadı olub, amma anam bir dəfə nərə gidib edə. Başa düşürəm, indi ananız kimdən yaşayır bu dəqiqə? Qardaşımla qalır. Ha, qardaşınızla qalır. Neçə yaşınız var sizin? Mən 82 təvəldən. Sizin 34 yaşınız var? Bəli. 34-dən mən zülüm çəkmişəm, nəyin ki, 34. Ağır həyat, ondan sonra bu çətin həyat. Xahiş edirəm, mən gözümə illaz da olsa istəmirəm, amma ki, ona kömək edirəm, uşaq atasız qalmasın. Sizdən çox xahiş edirəm. O çıxsa mənim gözlərim var ilə bir. Belə qadınlar da var, Lamiyə yaxşı işdirsə, Lamiyə. Görürsən necə qadınlar var? Bəlkə də mən ondan çox əzab çəkmişəm indi də. Bəlkə də ondan da çox əzab çəkmişəm. Sən ondan çox əzab çəkə bilməzsən. Dünyada insana Allahın verdiyi can sağlığından möhtəşəm bir şey yox. Mən nə yollarına gedirəm? Canı sağ ol, görsün canınız sağdır, ondan incinirsiniz. Hər şey eləyə bilirsiniz. Əlbəttə. İşləyirsiniz, gedirsiniz, gəlirsiniz, qazanırsınız, dolanırsınız. Başınızın üstündə bir dam var. Amma o elə bil ki, indi bu dəqiqə o vəziyyətdədir ki, təkcə gözünü yox, əlini də itirib, ayağını da itirib. Təbii ki. Uşağından da indi anasının yanındadır. O necə yiyir, necə geyir, necə içir. Bunun tam detallı tərəfləri var. Valla, çox ağır situasiyadır. Yaxşı, həmin şəxs indi hal-hazırda öz cəzasını çəkir. Bəli, bəli. Neçə il ona azadlıqdan məhrum etmə cəzası? 3 il. 3 il verildi? Bəli, bəli, 3 il. Nə vaxtdan da öz cəzasını çəkir? Oktyabrın 9-undan tutulub. Biraz yaxın tutun mikrofonu. Bu ayın oktyabrda 8 ay tamam olacaq. Onun qohumları, valideynləri kimlərsə var? Heç kəs getmir, məndən başqa heç kəs yoxdur. Hal-hazırda mən bir şey soruşum sizdən. O insanın apellyasiya və kassasiya qaydasında bir rayon məhkəməsi oldu da, mən belə başlayıb. Cəllabatda oldu, bəli. Ay, sol, işinin dalıca gedilmədi də? Yox, yox. İmkanım olmadı da, mən ancaq yemək apara bildim, ondan başqa işini eləmədim. Yox, yəni deyir, apellyasiya məhkəməsində işə baxılmıyor? Bir məhkəmədə baxıldı, yoxsa üstün məhkəmələdir? Yox, heç nəyə verməmişim, bir dənə oraya cəllabatda olub. O oğlanın özünün bacısı, qardaşı var. Bəli, var, istəmir. O danışmırlar heç birinə. Özü evli olub, əvvəlsizdən qabaq. Bəli, bəli, ayrılıb da. O da ayrılıb. Bir şey nə demək olardı? Hal-hazırda həmin insanın əgər, mən baxın, bilmirəm də, bax, qadın deyir ki, indi hal-hazırda cəzasını çəkir. Amma cinayət işlərində, mülki işlərdəki kimi deyil. Orada kassasiya müddəti də, ali məhkəmədə, apellyasiya müddəti də, mülki işlərə baxanda orada müddət uzundur. Ona görə deyirəm, daha uzundur. Ona görə deyirəm ki, əgər o instansiyalara verilməyibdirsə, biz onun şikayətini yazardıq həmin insanın və onun düzdür, deyir ki, qanunu bilməmək məsuliyyətdən azad etmir. Amma biz bu yaşanan halları, hətta bu verilişin özün, bu qadının özün o şikayəti yazıb və onu məhkəmədə danışdıraraq, bəlkə onun cəzasını daha yüngül cəza ilə əvəz edilməsi və yaxud üstündən azaldılmasını cəhd göstərə bilərdik. Əgər o şanslar itirilməyibdirsə, əgər o kassasiya şikayəti verilməyibdirsə. Aydındır. Mən öz sahəm olaraq bunu deyirəm də, görürsünüz nə deyir? Deyir ki, onun yoldaşın da ona hal-hazırda ona valideyndir, onun yoldaşın da ona hal-hazırda uşaqdır, övladdır. Yəni, onun yoldaşı ona hər şey olub. Görən gözüdür. Görən gözüdür, bəli. Mən bu məsələ... Bu məsələ məni həddindən artıq, çox təsir elədi. Çünki biz gün ərzində, özünüz bilirsiniz ki, çox şeylər görürük. Mən bilməzdim ki, bu qadınla mənim aramda cəmi cümlətəni bir yaş fərq var. Siz ondan böyüksünüz, o sizdən? O məndən bir yaş böyüdü. Amma belə baxanda siz onun qızını... Mən elə bildim ki, o...
Bilirəm ki, əgər siz... Başlayayım. Olur, məndə də olur, helallar olur. Mən çox gözəl sizi başa düşürəm, Günar xanım. Qurban oğlum, nə olar? Balamın başını istəyirsin, yox demərəm. Amma mənə köməli göstərin. O tıxsa bizim ikimizə də baxasın. Mən bu həftə ərzində sizin bütün nömrələrinizi götürəcəm. Haradasınızsa dalınızca gələcəm, otuzduracam. Çox sağ olun. Gətirəcəm, sənədlərinizlə tanış olacam. Yuxarı instansiyalara verilməyibsə verəcəm və sizi o məhkəməyə çıxardacam. Alqışlayaq. Allah köməyə olsun. İnşallah. Çox sağ olun. Allah köməyin olsun. Allah balayı sağ olsun. Bilirsiniz, gözdən qiymətli dünyada nə ola bilər? Yəni, gözü itirmək nə deməkdir? Və bizim hamımızın borcumuzdur. Əlimizdən gələn qədər bu insana yardım göstərək, bu xanıma yardım göstərək. Hal-hazırda sığınacaqda yaşayır. Mehriban Zeynalovanın rəhbərliyi etdiyi sığınacaqda. Orada yerləşdirmişik onu. Orada onun qayğısını çəkirlər. Amma nə zamana qədər, haraya qədər? Mütləq bu qadına bir sahib çıxacaq insan olmalıdır. Ümumiyyətlə, həyat yoldaşlarına, boş-boş şeylərin üstündə, bədən xəsarəti yetirən kişilərə, o kişilərə nə demək olar, nə deyək biz, necə adlandıraq onları? Bəli, buyurun. Demək olar ki, o kişilərə. Bəli. Bəyəm sizin özünüzün elə günahları azdırmı ki, siz özünüz elə döyülməyə layiqsiz? Bunu düşünsələr, bəlkə o emosiyalarda cilovlanar, bəlkə, yəni... Olar, üstünə bir acıqlanıb, o yana dur demək olar. Bu qadında da olar, kişidə də olar, olar. Amma bilirsiniz, insan insanı əl qaldırırsa, o əl qaldıran özü artıq insan deyil. Vəhşidir. Vəhşilikdir. Psixoloji mənəvi travmalı adamdır. Olmaz, insan insana əl qaldırmaq olmaz. Sən bunu, sən bir yerdə çox üzr istəyirəm, bir yastığa baş qoyduğun insandır. Uşağı dünyaya gətirmək üçün seçdiyin qadındır. Yeməyini pişirər. Yeməyini pişirir, evini yığışdırır. Sən əsəbi olanda sənin bütün qayğılarını çəkir. Sən dünyadan küsəndə səni sevgi ilə təmin edir. Hər şey yaxşı olacaq deyir. Elə bilirsən ki, yeri gəlir ana olur, yeri gəlir övlad olur, yeri gəlir. Yəni, və dönüb də mən nəyəsə əsəbləşdim və bu qadını vurdum deyə, valla adamın ağlı kəsmir. Özdə, inanın ki, siz o səbəbi bilsəniz ki, nəyin üstündə vurub. Orada nəyin üstündə vurub? Heç nəyin üstündə. Heç nəyin üstündə. Nəyin üstündə vurub anam sizi? Nəyin üstündə? Alkaşıydı, mən döyürdüm. Gəlib evdə su istəyib, içkili olub. Xanıma deyib ki, mənə su ver, tez ilə su ver. Bildiyim qədər soyuq su istəyib, su olmayıb da, xala soyduca su qoymuyub. Allah haqqı, mən inanmıyorum. Niyə sən, niyə su soyuq döyürdüm? Deyib, qadını bu şəkildə döyüb. Özlə, mən sizə deyim, bir yumruqla olmaz o şəkildə. Sonra mənə həkim dedi, hə, doktor? Əlbəttə. Ona dəfələrlə başına elə... Görünə burada zərbə olub ki, görmə siniri qopub, görmə siniri düşüb. Görünə zərbənin gücünə bax. İndi siz o dəhşəti gözlərinizin qarşısına gətirin. Ən dəhşətlisi odur ki, siz bəyəqləri başladınız danışmağa, Elqiz mənim. Siz dediniz ki, iki kişi var, hansı ki, biri həyatdan məhrum etdi. Bəli, biri onun həyatını qorumağa çalışır. Biri həyatı qorumağa və hər ikisi fərqli-fərqli əməllərə görə hal-hazırda dəmir barmaqlıqlar arxasındadır. Sən ədalətsizliyə bax, bir qanun işçisi kimi bu məni həqiqətən sarsıtdı, doğrudan da sarsıtdı, çünki Eqiz mənim, siz mənə həyatda çox yaxşı tanışırsınız, mən çox az şeylərə təəccüblənirəm. Mən birinci dəfədə sizi ağlayan görürəm, ümumiyyətlə. Bu neçə ildə, mən birinci dəfədə sizi bu şəkildə... Mənə bir siz nə sarsıdı? Həyatın acımasızlığı ki, bu insan öz təvəllüdün deyir. O, bura əyləşəndə mən elə bilirdim, o, mən sizə açıq deyirəm, mən elə bilirdim, yaşlı bir insandı. Sən həyatın və insanların... Ədalətsizliyinə, acımasızlığına bax ki, o hansı gündür ki, bu insanı bu vəziyyətə gətirib, çatdırıb. Baxın, həyata bax, deməli, əgər sən ayaq üstə dayanmağı bacardınsa, əgər sən müəyyən yerdə zalim oldunsa, əgər sən müəyyən yerdə müəyyən şeylər görmədinsə, az mı qadınlar görmüşük ki, kişilərinə əl qaldırıblar, evdə hər şeyi dağıdıblar? Bu qadın nəyə görə bu vəziyyətə düşdü? Məzlumluğuna görə, fağırlığına görə, baxın. Bəli. Və onun bugünkü gün xarici görünüşünə baxın. O bugünkü gün dünyaya uşaq gətirib yaş yarımında. İnsan mənim özümü sarsıdı bu məsələ, Elqiz müəllim. Mən
Doğrudan unuttum kameralara ışıklar. Otmuşam karşı karşıya. 10 ildir ben bu sahedeyim. Mənlə eyni yaşda insan əyləşib mənim qabağımda və sən həyatın işinə bax ki, həyat bəzən nə cür acımasızdır və insanlar qarşındakı məzlum olanda, qarşındakı fağır olanda, qarşındakı susan olanda bu hala mı salınar yəni? Odur mənə təsir eləyən. Bugünkü gün bu insan öz qulağı ilə cərrahdan eşidir ki, onun hal-hazırda onun dərdinə hələ dərman düşünülməyib. O hələ də yoldaşın istəyir ki, çünki onun yoldaşı onun görən gözüdür. Və deyir ki, mənim gözlərim... Və mən də əlimdən gələn eləyəcəm. Kaş ki, o şanslar verilməsin. Biz... İnşallah, inşallah eləyəm. Valla, Gülnar xanım, siz bunu etsəniz... Allah şahidimdir, bu orucluğa and olsun. Siz bilirsiniz də mən. Əlbəttə, əlimdən gələni gəlməyənə də eləyəcəm. İnşallah. Ki, onun yoldaşı, onun... Təşəkkür edirəm. İnşallah. Ya o mütləq Allah köməyin olsun. Mən çox arzu edirəm ki... Allah əvəzini yerdə qoymasın. Kömək olsun sənə. Çünki o onun... Gələnsin. Bağışlayın mənə, o onun görən gözüdür, çomağıdır, o onun anasıdır, o onun... Əlbəttə. Onun hər şeydir, o kişi. Sən o kişiyə bax da indi. İndi neçə il yatıb? Nə qədər vaxt ondan qalır? 9 aydır yatır. 8 aydır. 8 aydır. Hə, saat qədər də artıq içəridə olub. 3 il əgər cəza çəkmə müəssisəsində ona cəza verilibdirsə, bizim müəyyən məqamları mən ona görə soruşdum. Bəli, bəli, xanım. İlk məhkumluğumu. İlk məhkumluğumu. Bəli, hə. Yəni orada yüngülləşdirici, ağırlaşdırıcı cinayət məcəlləsində hallar var. 172-nin 2-yədə. Bəli? 172-nin 2-yədə. 177 dollar, oğurluq. 177. Ay, so. Kağızda var da. Burada. Bəli, bəli, bəli. Oğurluq maddəsidir, 177-ci maddə. Biz indi ona görə soruşdum ki, ilk məhkumluğu ya yox. Bəli, i̇ndi bəli. Onun yoldaşı onun himayəsində olmasını, ilk məhkumluğunu, yüngülləşdirici, ağırlaşdırıcı halları biz o şikayətə göstərəcəyik. Və ümid edirik ki, bugünkü gündən daha yaxşı vəziyyət alınır. Yenə nə qədər irəliyə getsək də, yenə o 3 ildən gedər, inşallah. İnşallah, inşallah. Gülnar xanım Azərbaycanın tanınmış vəkilidir. Çox sağ ol, xanım, qurban olum sənə. Və o boynuna götürürsə, o həll edəcək. Hansısa yoldasa həll edəcək. Mən onun işlərindən tanışam, onun gördüyü bayaqdan əlimdən gəlməyən işləri belə eləyəcəm. Hər şey eləyəcək. Ağlamayın bacım. İnşallah və biz də qapını nökər oğlum. Amma mənə köməyini gələ. İnşallah. Sənədlərimizi götürəcəyik. Günü sabahdan Allahın köməkliyi ilə tanışılacaq məsələ bizdən inşallah. Əgər yerə də deyirəm Elgiz müəllim, yuxarı instansiyalara verilmiyibdisə, işin dalınca görürsüz nə deyir? Yox, yox, yox. Gedilməyib inşallah. Sabahdan bu işlə Gülnar xanım məşğul olacaq. Allah sizə can sağlığı versin. Və indi görək, biz bir də Paşa müəllimlə məsləhətləşərik, görək bəlkə nələrsə eləmək olar bu gözünün açılmasından bağlı. Heç olmasa bir balaca çox pis şəkildə vurub da, elə bir bilərəkdən eləyib. Bəzi insanlar, o cinayətkarlar, ümumiyyətlə bu məsələdə professional olurlar, onlar bilirlər ki... Bəli. Bir aciz qadının üstündə ispatlamağa çalışıb. Yaxşı cəzasını da alıb, orada ona başa salarlar qadını əl qaldırmaq necə olur. Və mən bayaq bildirdim ki, verilişimiz başlananda dedim ki, Şəkidən bir qız gəlib bizim verilişimizə. Bu qızın adı Güldanədir. Özü də gözəldir, adı da gözəldir. Və 9 aylıq hamilədir. Düzdür qızım? İnşallah bu yaxında ana olmalısam. Yoldaşınız var sizin? Nə işlə məşğuldur? Moykada işləyir. Moykada işləyir. Hə, nə olar, laf yaxşı. Burada yoxsa Şəkidə? Burada. Burada kvadrat qalırıq, yoldaşım moykada işləyir. Burada kirədə qalırsınız. Bəs sizin atanız, ananız var? Anam var, atam rəhmət edir. Allah rəhmət eləsin. Bu yoldaşınız da Şəkidəndir? Bəli. Hə, laf yaxşı. Demək, ev tutmuşsunuz, maşallah, maşallah. O, demək, moykada deyəndə maşın yolan yerdə işləyir. Həm kirə pulu verir, həm sizin yeməyiniz. Yəqin ki, biraz uşaq olanda müəyyən xərclər olur da. Düzdür, xəstəxanada indi bu ana olacaq. Bu heç təmənnasız. Amma baxmayın, müəyyən şeylər lazımdır uşağa. Demək, bunları almağa sizin gücünüz çatmır. Nə olar? Əsas dərdiniz budur yəqin sizin. Bu yoldaşınız necə davranır sizinlə? Adam baxır o tərəfə, bu tərəfə yalnızda oturan xanımlar, həyat yoldaşları hansı şəkildə davranıblar xanımları ilə. Sizin yoldaşınız necədir? Yox, yaxşıdır. Xasiyyəti yaxşıdır. Sizi incitmir ki? Siz deyəsə, harada tanış olmuşsunuz? Şəkidə. Şəkidə? Öz qonşumuzdur. Hə, öz qonşunuzdur. Laf yaxşı, laf yaxşı. Çox gözəl. Qalib müəllim, siz də deyəsən, şəkilisiz bildiyim qədər.
Lap yaxşı. Sizin xəstəxanınızda doğum şöbəsi yoxdur? Yox, bizim xəstəxanada, mən işləyən klinikada təəssüf ki, doğum şöbəsi yoxdur. Eb yoxdur, biz onda müraciət eləyərik. Musa Nağayev adına xəstəxananın doğum şöbəsi var. Biz yəqin ki, ora müraciət eləyərik. Orada çox yaxşı həkimlər var, çox onlar peşəkardırlar öz işlərində. Biz neçə dəfə ora insanlar göndərmişik, müraciət eləmişik. Hər şey yaxşı olub, hamı da razı qalıb oradakı həkimlərin işindən. İnşallah. İndi bu oğlan qız məsələsini öyrənmisiniz? Qızdır. Hə, qızdır, lap yaxşı. Allah saxlasın. İnşallah, indi bu məsələdə biz sizə kömək edərik. Ünvanınızı qoyarsınız, yaxşı. Biz əlaqə saxlayacağıq. Yoldaşınıza da bizdən çoxlu-çoxlu salam söyləyin. Sağ olun, sağ olun, deyəsiniz. Hə, lap yaxşı. Və bizdə Aygün adlı bir xanım iştirak edirdi. Aygünün məsələsi də biraz çətin məsələdir, durumu biraz çətindir. O da etinasızlığın qurbanıdır. Ailə qurub, belə hesab edib ki, xoşbəxt olacaq, amma belə deyək də, xoşbəxtliyin heç xıx hərfini görməyib. Nəinki tam olaraq xoşbəxtlik sözü. Beşi kəsməsi olub. Öz qohumlarını, kim idi oğlan beşi kəsməsi olduğun? Qohum idi. Qohum idi. Necə qohum idi? Nənəmin qohumu idi. Nənənizin qohumu idi. Bu, bəzi mental qaydalar var. Mən, ümumiyyətlə, mentalitet sözü mənlik deyil, mən həmişə demişəm və dəyəri adəti yoxdur. Milli dəyər bu heç. Bu bizim belə bir ehtiyar, qanımızda, canımızda olan bir məsələdir. Heç kimin ixtiyarı yoxdur ki, milli dəyərlərimizlə bağlı nəsə burada alternativ bir fikir səsləndirsin. Amma, hə? Genetik məsələdir. Bəli, amma bir də var ki, bu mental qayda qanun, mentalitet qaydaları. Mən həmişə demişəm, indi də deyirəm, mən bilmirəm, o məsələ mənlik deyil. Bu qızın məsələsində mən deyirəm ki, kaş sən elə bu tərəfdən gərək fikirləşərdin də, qərar verməzdin. Bu beşi kəsməsi olan oğlana bu yox deyib. Anası atası deyib ki, ay qızım öz qohumuzdur, yaxşı oğlandır, tərbiyəli oğlandır, bəs sən beşi kəsməsizsən, ondan sonra ailə qur, ondan sonra belə deyib, yox, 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 mən özüm istədiyimə gedəcəm. İstədiyi oğlan da kim imiş, qonşu imiş? Yox, elə bir şəhərdən idi, o mən kətdən idim, rayonu özü ilə idi. Nəsə, necə tanış olmuşdunuz o ilə? Heç elə bir şəhərdə tanış olmuşdunuz. Şəhərdə, neçə yaşınız onda sizin var idi? Təbii ki, 16, biz 15. 16 yaşı var. 16 yaşı var. Nəsə, biz keçən dəfə vaxtda danışmışıq. Aygünün qanını mən qaratmaq istəmirəm, indi həyatdır da. Oldu, qismət olmadı, getmədi, amma kəşk gedəydi. Çox yaxşı oğlandı, bu beşi kəsməsi dediyi oğlan. İndi ailəsi də var, uşaqları da var. Çox gözəl baxır ailəsində, amma Aygünün görün başına nələr gəldi, öz istədiyinə getdi. Anası da vermək istəmirmiş. Neçə dəfə deyib ki, ay qızım, gəl, mən səni verim, biz tanımırıq, bilmirik kimdir, nəçidir. Deyib, yox ki, yox, mən oğluna gedəcəm. Hərdən bu uşaqların fikrindən razılaşmaq lazımdır. Hərdən yox, birinci bu qızın heç ərə gedəsi vaxt deyildi. 16 yaşında bu nə deməkdir, bu qızı, hə, bu bir. İkinci də, bu belə 20 yaşı olsun. Gəlsin, desin ki, mən onu istəyirəm, bunu istəyirəm, filan kəsə verir, peşman kəsə verir. Məncə bu düzgün iş deyil. Hər halda valideynlərə mütləq qulaq asmaq lazımdır, fikirləşmək lazımdır, ailə quranda yüz ölçü bir biçmək lazımdır. Nəsə, bu da belə bir şəkildə həll olundu. Bu qız getdi ərə, iki uşaqdan sonra oğlan tamamilə çöndü. Hə? Başladı qızı incitməyə, təqqir eləməyə. Nə deyirdi sənə təqqir eləyirdi? Deyilməli sözlər deyil. Deyilməli sözlər deyil. Sadəcə verilişdən sonra mən bir məsələni öyrəndim. Mən onu öyrəndim və siz inanın ki, iki gün mən o söhbətin təsirində oldum. O qədər mənə pis təsirlərdir. İnanın mənə. İnanın mənə. Sadəcə mən anasına söz vermişəm, özünə söz vermişəm ki, mən bu haqda danışmayacağım. İnanın. Görün, bu insan, bu oğlan kürəkən nələr eləyib. Şikayət dələməyiblər heç. Bildirməyiblər. Nəsə, bu məsələnin də üstündən keçdik. İndi vəziyyət o tərəfdə qaldı ki, iki uşaq, cavan qız, 16 yaşında, onun ixtiyarı yox idi. Bu, belə deyək də, qızı da qaçırdı. Bu, özü cinayətdir, məsuliyyət yoxdur. İki uşaq dünyaya gətirib, nikahınız rəsmidir sizin? Hə, iki uşaq evdə dünyaya gətirdi. Uşaqlar qeydiyyatdadır orada. Orada hər qeydiyyatdadırlar. Etinasız göstərir, baxmır, eləmir bu iki. Üç, indi də bunları çıxardır evdən.
və deyir ki, sizə bu evdən pay düşmür. Biz də dedik ki, məhkəmənin qərarını gözləyək. Məhkəmə oldu. Məhkəmə oldu. Aha. Məhkəməyə çıxdı, dedi ki, təqdim elədi öz sənədini. Hakimin orada ona dedi ki, burada tək sən mülkiyyətçi deyilsən də, burdan əlavə sənin iki bacın burada qeydiyyatda. Oğlanın bacıları. Bəli, həmin mən sizinlə danışan efirdə. Çox yaxşı qızdı o. Oğlanın bir bacısı o qədər qabiliyyətli qızdı, o gəlinin tərəfini saxladı o. Hə-hə. İndi hakim ona dedi, get bir ay ərzində sənədləri vücudə, sən bir ay vaxt veririk. Mənə dedi ki, qızım, sən get polis götür, çıx get də evə də. Sən, mən hələ qərar verməmişəm. Bəli. Mən də ondan sonra heç qorxudan evə tərəf keçməmişəm də, getmirəm evə tərəf. Və harada yaşayırsan indi sən? Atam gildə qalırdı mənə. Evə də keçirməyə qoymurlar tərəf. Atam gildə qalırdı. İndi görək məhkəmə nə qərar verəcək? Bacısı... Bəli, gəlin köçmüşdür. Gəlin köçmüşdür. Evin mülkiyyətçisi kimdir? Evin əsr mülkiyyətçisi mənim qaynanam olub. Qaynanavızdır. Rəhməti gedəndən sonra vəsiyyət edib öz üç dənə övladına. Aha. Biri mənim yoldaşım, biri aha, mənim baldızım, biri də qaynıma. Yaxşı. Neçənci ildə ailə qurmuşsunuz? 2011-də. 2011-ci ildə. Nigahınız rəsmidir 2011-ci ildə? 2015-ci ildə rəsmiləşdirdik. 2011-ci ildə toyunuz olub, amma rəsmiləşdirirsiniz 2015-ci ildə. Bəli. Deməli, yaxşı. Həmin evdə siz pasport qeydiyyatındasınız? Yox, pasportda mən deyirəm, uşaqlar orada qeydiyyat. Övladlarınız oradadır. Hörmətli tamaşaçılar, söhbətimizin bu məqamında qısa reklamlar ekranlarınızda. Az sonra yenidən söhbətimizi davam etdirəcəyik. Bu Aygün xanımı niyə evdən çıxarmaq istəyirsiniz siz iki uşaqla? Kifayətlidir uşaq, kifayətlidir. Yəni, mən onunla yaşasam bir yerdə, ya mənim uşaqlarım ölə, ya mütləq burada ölüm olar. Bəs yaxşı, bu gəlini, indi iki uşaqla biz hara ataq bayrı? Birinci qrup əlidən uzun. Aha. Hər iki uşaqlarım da ikinci qrup əlidir. Kids World. Yeni doğulmuş və 16 yaş qrupu üzrə Türk uşaq geyimlərindən ibarət mağazalar şəbəkəsi 2010-cu ildən fəaliyyət göstərir. Bakı şəhərində 3 mağazamız var. Kids World 2 və 16 yaş qrupu üzrə geyimlərə görə Bakı şəhəri Nazim Hikmət küçəsi 32-yə müraciət edin. Kids World Bakı şəhəri Əbdürrəhim bəy Haqverdiyev küçəsi 2-də yerləşən mağazamızdan isə yeni doğulmuş və 5 yaşında olan körpələrimizi zövqlə geyindirə bilərsiniz. Kids World yeni doğulmuş və 16 yaş qrupu geyimlərimizi isə Bakı şəhəri Azadlıq Prospekti 151A ünvanına gəlib əldə eləyə bilərsiniz. Kids World mağazasının əsas üstünlükləri, geniş çeşid, Türkiyənin məşhur və öndə gedən keyfiyyətli firmaları ilə işləməsi,